İranda koronavirustan hər 10 dəqiqədə bir nəfər ölür. İran Səhiyyə Nazirliyinin sözçüsü Kianuş Cihanpur Twitter hesabındakı bir yazıda, İranda hər bir insan koronavirus səbəbiylə hər 10 dəqiqədə ölür. Bir saatte təxminən 50 adam koronavirusa tutulur deyə qeyd edib. Cihanpur həmçinin vətəndaşlarına Nevruz tətilində səyahət etməmələri və ziyarət etməmələri mövzusunda xəbərdarlıq edib.